Osmanlı ordusunun Gəncəyə gəlməsinin qarşısını ala bilməyən Gürcüstan hökuməti Azərbaycan Milli Şurasına və hökumətinə münasibətini dəyişdirdi. Onun tələbi ilə 1918-ci il iyunun 16-sında Azərbaycan Milli Şurası və hökuməti Gəncəyə köçdü. Bu tədbir eyni zamanda Azərbaycan Milli Şurası və hökumətinin öz nüfuz dairəsini bütün Azərbaycan ərazisində yaymaq zərurətindən irəli gəlirdi. Lakin Gəncədə Nuru Paşanın Azərbaycan hökumətinə etinasızlıq göstərməsi nəticəsində hökumət böhranı yarandı. Azərbaycan burjuaziyası və mülkədarlarının müəyyən dairələri Azərbaycan Milli Şurası və hökumətinin həyata keçirmək istədikləri tədbirlərin həddindən artıq demokratik istiqamətindən narazı idi. Onlar Nuru Paşaya təsir göstərə bilmiş, nəticədə tariximizə İyun böhranı adı ilə daxil olmuş hadisə baş vermişdi. Böhrandan çıxmaq məqsədi ilə iyunun 17-sində Milli Şuranın iki iclası keçirildi. Birinci iclasda çıxış edən Fətəli xan bildirdi ki, Rəsulzadə və Hacinski ilə birlikdə Nuru Paşanın yanında olmuş, Tiflisdə yaradılmış Milli Şura və Azərbaycan hökuməti haqqında ona məlumat vermişlər. Nuru Paşa cavabında bildirdi ki, bir hərbçi kimi o mülki işlərlə kifayət qədər tanış deyildi. Ona görə də bu barədə onun mülki işlər üzrə müşaviri Əhməd bəy Ağayevə müraciət etməlidir. Ağayev isə öz növbəsində Osmanlı dövlətinin və onun Gəncədəki nümayəndələrinin Azərbaycanın daxili işlərinə qarışmayacağını bildirmişdi. Eyni zamanda o tələb etmişdir ki, Milli Şura yeni hökumət yaradaraq özünü buraxmalıdır. İkinci iclasda Milli Şuranın buraxılması, bütün qanunverici və icra edici hakimiyyətin yeni yaradılacaq Azərbaycan hökumətinə verilməsi haqqında iki qətnamə qəbul edildi. Birinci qətnamədə göstərilirdi ki, müvəqqəti hökumət 6 ay müddətindən gec olmayaraq müəssislər məclisini çağırmağa borcludur, qalan məsələlərin həllində isə tam hüquqa malikdir. İkinci qətnaməyə görə isə Milli Şura öz fəaliyyətini dayandıraraq bütün hakimiyyəti yeni təşkil edilən hökumətə verir və ona tapşırır ki, yaxın vaxtlarda çağırılacaq müəssislər məclisindən başqa hakimiyyəti heç kəsə güzəşt etməsin. Beləliklə, iyun böhranı Milli Şuranın fəaliyyətinin müvəqqəti olaraq dayandırılması ilə nəticələndi. Bununla da Azərbaycanın dövlət müstəqilliyi üçün yaranmış təhlükə aradan qaldırıldı. ...1918-ci il iyunun 17-sində Xoyskinin başçılığı ilə ikinci hökumət kabineti təşkil olundu. Bu hökumətdə vəzifələr aşağıdakı kimi bölüşdürülmüşdü. Fətəli xan Xoyski, Nazirlər Şurasının sədri və Ədliyyə Naziri, Məmməd Həsən Hacinski, Xarici İşlər Naziri, eyni zamanda müvəqqəti olaraq dövlət müfəttişi, Xudarat bəy Məlik Aslanov, Yollar Naziri, eyni zamanda müvəqqəti olaraq Poçt və Teleqraf Naziri, Xosrov Paşa bəy Sultanov, Əkinçilik Naziri, Nəsib bəy Yusif Bəyli, Xalq Marifi və Dini Etiqat Naziri, Ağa Aşurov, Ticarət və Sənaye Naziri, eyni zamanda müvəqqəti olaraq Ərzaq Naziri, Xudadat bəy Rəfi Bəyli, Səhiyyə və Himayədarlıq Naziri. İkinci hökumət kabineti çox çətin və mürəkkəb bir şəraitdə fəaliyyətə başladı. Yaranmış gərgin vəziyyəti nəzərə alan hökumət iyunun 19-unda bütün Azərbaycan ərazisində hərbi vəziyyət elan etdi. Onun qarşısında duran ən mühüm vəzifələrdən biri Bakını düşmən işğalından azad etmək və Azərbaycanın ərazi bütövlüyünü təmin etmək idi. 1918-ci il iyunun 26-sında milli ordunun yaradılması barədə fərman verildi. Müsəlman korpusu Əlahiddə Azərbaycan korpusu adlandırıldı. Avqustun 1-də Azərbaycan Xalq Cümhuriyyətinin Hərbi Nazirliyi təsis olundu və bu məqsədlə 10 milyon manat vəsait ayrıldı. Avqustun 11-də isə hökumət fərmanı ilə hərbi səfərbərlik elan edildi. Fərmanda göstərilirdi, 19 yaşı tamam olmuş şəxslər hərbi qulluğa çağırılmaq üçün çağırışçı hesab edilsinlər. 1894-1899-cu illərdə anadan olmuş müsəlman dininə etiqad edən Azərbaycan Cümhuriyyətinin vətəndaşları Azərbaycan ordusuna xidmətə çağırılsınlar. Hərbi qulluğa çağırışa tabi olmayanlar müharibə dövrünün hərbi qanunları ilə mühakimə olunsunlar. Dövlət quruculuğu işində ən böyük problem milli kadrların çatışmaması ilə bağlı idi.
Nazirlər Şurasının 1918-ci il 27 iyun tarixli fərmanı ilə Azərbaycan dili dövlət dili elan edildi. Bununla yanaşı, dövlət idarələrində rus dilinin də müvəqqəti olaraq işlənməsinə yol verilirdi. 2 il müddətində dövlət orqanlarının işinin tamamilə ana dilinə keçirilməsi nəzərdə tutulurdu. İyunun 24-də hökumətin fərmanı ilə Azərbaycanın üzərində ağ aypara və ağ 8 guşəli ulduz əks edilmiş qırmızı parçadan hazırlanmış dövlət bayrağı qəbul edildi. Hökumətin iqtisadi sahədə həyata keçirdiyi ilk tədbirlərdən biri ərzaq məhsullarının xaricə daşınmasının qarşısını almaq oldu. 1918-ci il 22 iyun tarixli qərarla taxıl, iri buynuzlu malqara və digər ərzaq məhsullarının ölkədən kənara daşınması qadağan edilirdi. Digər bir hökumət fərmanı ilə respublika ərazisində azad ticarətə icazə verilirdi. Azərbaycan Xalq Cümhuriyyətinin elan olunması xəbəri Bakıya mayın 29-unda çatdı və təbii ki, Bolşevik Daşnak qurumu tərəfindən düşmənçiliklə qarşılandı. Şaumyan və əlaltıları yaxşı başa düşürdülər ki, Azərbaycan xalqına, torpaqlarına və sərvətlərinə sahib duran milli hökumətin yaranması Bakı kommunasının sonu deməkdir. Ona görə də Bakı Xalq Komissarları Soveti Azərbaycan Xalq Cümhuriyyətini tanımaqdan imtina edərək ona qarşı müharibəyə hazırlaşdı. Milli hökuməti beşiyində boğmaq üçün vətəndaş müharibəsini yenidən alovlandırmaq və Gəncə üzərinə yürüş etmək qərarı alındı. Şaumyan Leninin göstərişi ilə Gürcüstan hökumətinin başçısı Noy Jordaniyə məktubla müraciət etdi. O, Jordaniyadan Osmanlı qoşunlarını öz ərazisindən Azərbaycana buraxmamağı xahiş edir. Əvəzində isə Sovet Rusiyasının Gürcüstanın müstəqilliyini tanıyacağını vəd edirdi. Ermənistan hökuməti ilə də bu məzmunda sövdələşmələr aparıldı. Bu uğursuz cəhdlər baş tutmadıqda isə Bakı Xalq Komissarları Sovetinin Hərbi və Dəniz İşləri üzrə Komissarı Qarqanı 1918-ci il iyunun 6-sında Gəncə üzərinə yürüşə başlamaq əmrini verdi. İyunun 10-unda Bakı Xalq Komissarları Sovetinin hərbi qüvvələri Cənubi Qafqaz dəmir yolu xətti boyunca hücuma keçərək Hacı Qabul Kürdəmir müsüslü istiqamətində irəlilədilər. İyunun 12-sində Kürdəmir işğal olundu. İyunun 16-sında Qaraməryəm Göyçay istiqamətində ağır döyüşlər başlandı. Osmanlı hərbi qüvvələri bölgəyə gəlib çatmadığından Qaraməryəm kəndi ətrafında dayanan Azərbaycan müdafiə dəstələri qeyri-bərabər döyüşdə geri çəkilməyə məcbur oldular. Erməni bolşevik qüvvələri Qaraməryəm kəndini ələ keçirdilər. İlk döyüşün nəticələrini geniş təhlil edən Qafqaz İslam Ordusunun komandanlığı Qaraməryəm əməliyyatının müfəssəl planını hazırladı. İyulun 27-sindən iyulun 1-nədək Göyçay istiqamətində gedən gərgin döyüşlər cəbhənin taleyini həll etdi. Bakı kommunasının qoşunları ağır məğlubiyyətə uğrayıb geri çəkilməyə məcbur oldu. Düşmənin Gəncəyə hücumunun qarşısı alındı. Həlledici döyüşlərin uğurla başa çatdırılması ordunun şəxsi heyətində qələbəyə inam yaratdı. Qaraməryəm döyüşləri Azərbaycanın ərazi bütövlüyü uğrunda aparılan mübarizədə dönüş nöqtəsi oldu. Azərbaycan-Osmanlı hərbi qüvvələrinin Kürdəmir uğrunda qanlı döyüşləri başlandı. Bolşevik Daşnak qüvvələrinin güclü qruplaşmasına qarşı döyüşlər iyulun 5-dən 10-una qədər davam etdi. Azərbaycan və Osmanlı döyüşçülərinin misilsiz igidliyi, manevr etmə qabiliyyəti Kürdəmir əməliyyatını uğurla başa çatdırmağa imkan verdi. Azərbaycan hərbçisi Polkovnik Həbib bəy Səlimbəyovun hərbi istedadı da bu döyüşlərdə üzə çıxdı. Onun rəhbərlik etdiyi müsüslü dəstəsi düşmən qüvvələrinin zəifləməsindən istifadə edərək müdafiə xəttini yarmağa nail oldu. Kürdəmirin azad edilməsi hərbi üstünlüyün Osmanlı-Azərbaycan qoşunlarının əlinə keçməsi ilə nəticələndi. Ağsu və Kürdəmirin azad edilməsindən sonra Qafqaz İslam Ordusunun komandanlığı qüvvələri yenidən qruplaşdıraraq Şərq cəbhəsinin komandanlığı altında Şimal və Cənub qrupları yaratdı. Şamaxı istiqamətində döyüşlər Şimal qrupuna tapşırıldı. Bakı uğrunda həlledici hücumlara başlamaq üçün Şamaxı əsas dayaq məntəqəsi olduğundan ordu komandanlığı onun tezliklə alınmasını zəruri hesab edirdi. İyulun 19-unda mədrəsə kəndi istiqamətində hücuma gələn milli qüvvələr düşməni Şamaxıya, oradan da mədrəsəyə doğru geri çəkilməyə məcbur etdilər.
İyulun 22-sində burada baş vermiş döyüşdən sonra Bolşevik Daşnak qüvvələri Cəngi kəndinə doğru qaçaraq orada müdafiə mövqeləri qurmağa çalışdılar. Bununla da Şamaxı və onun ətrafı azad edildi. Şamaxı əməliyyatı nəticəsində Bakı istiqamətində hücumu genişləndirmək üçün əlverişli mövqeylər ələ keçirildi. ...1918. ilin iyulunda Azərbaycan Osmanlı hərbi qüvvələrinin Bakı istiqamətində uğurlu hücum əməliyyatları Bakı Xalq Komissarları Sovetinin vəziyyətini xeyli çətinləşdirirdi. Əsasən ermənilərdən ibarət olan Qırmızı Ordunun döyüş qabiliyyətini itirdiyini, ancaq qarət və quldurluqla məşğul olduğunu görən Şaumyan, Moskvanın diplomatik yardımına və İrandakı Rus-Kazak dəstəsinin komandiri Lazer Biçirahovun köməyinə ümid bəsləyirdi. Lakin Biçirahov da Azərbaycan-Osmanlı ordusunun hücumunun qarşısını ala bilmədi. Sovet Rusiyası Almaniya ilə danışıqlara girib, Azərbaycan neftinin bir hissəsini ona vermək yolu ilə Osmanlı ordusunu Bakıya buraxmamaq və diplomatik yolla Bakını əldə saxlamaq istəyirdi. Hətta Lenin Şaumyana Bakının azad ediləcəyi halda iri neft müəssisələrinin məhv edilməsi barədə göstəriş vermişdi. Lakin Sovet Rusiyasının hərbi diplomatik yardımları da Bakı kommunasının süqutunun qarşısını ala bilmədi. İyulun 24-də şəhərdə keçirilən mitinglərdə SR Menşivik Daşnak liderləri Azərbaycan-Osmanlı ordusunun hücumlarının qarşısını almaq məqsədi ilə ingilislərin Bakıya dəvət olunması tələblərini irəli sürdülər. İyulun 25-də Bakı Xalq Komissarları Sovetinin fövqəladə iclasında Menşiviklər, Daşnaklar və sağ SR-lər ingilis qoşunlarının çağırılması məsələsini qaldırdılar. Bolşeviklərin kəskin etirazlarına baxmayaraq, iclasda ingilis qoşunlarının Bakıya dəvət olunması və yeni koalisiyalı hökumətin təşkili barəsində qətnamə qəbul edildi. Azərbaycan-Osmanlı qüvvələrinin şiddətli hücumuna davam gətirə bilməyəcəyini və siyasi vəziyyətin onun əleyhinə kəskin şəkildə dəyişəcəyini görən Bakı Xalq Komissarları Soveti iyulun 31-də öz səlahiyyətlərindən əl çəkdi. Avqustun 1-də Daşnak Menşivik Sağ SR bloku İngiliz konsulu Makdonelin yaxından iştirakı ilə Bakıda Mərkəzi Xəzər Sentrakaspi və Sovetin Müvəqqəti İcraiyyə Komitəsi Riyasət Heyəti Diktaturası adlı oyuncaq hökumət təşkil etdi. Sentrakaspi diktaturasının dəvəti ilə 1000 nəfərdən ibarət İngiliz hərbi qüvvəsi Xəzər dənizi vasitəsilə Ənzəlidən Bakıya gətirildi. Ermənilər Bakıda və ətraf qəzalarda törətdikləri vəhşiliklərin intiqamından çox qorxurdular. Ona görə də onlar avqustun 17-sində İngiliz generalı Denstervillin Bakıya gəlişini böyük sevinclə qarşıladılar. Lakin bu sevinç əbəs idi. Çünki İngiliz hərbi qüvvələri müzəffər Azərbaycan-Osmanlı ordularının qarşısını almaq iqtidarında deyildi. Bakı komissarları isə avqustun 14-də 17 gəmi ilə Həştərxana yola düşdülər. Lakin onların gəmiləri Sentrakaspi diktaturası orqanları tərəfindən geri qaytarıldı və komissarlar həbs olundular. Onlar cəbhəni qoyub qaçmaqda, müdafiə üçün zəruri olan ərzağı, silahı və hərbi sursatı aparmaqda ittiham olunurdular. Azərbaycan xalqına qarşı xüsusi amansızlıqla və qəddarlıqla fərqlənən Bakı komissarlarının döktükləri günahsız qanlar nəticəsiz qalmadı. 1918-ci il sentyabrın 20-sində Mərkəzi Asiyaya aparılaraq Krasnovodsk şəhəri yaxınlığındakı Ağcaqum çölündə ingilislər tərəfindən güllələndilər. Şamaxı qələbəsi Bakının azad edilməsi uğrunda mübarizənin sonuncu mərhələsini yetişdirdi. Qafqaz İslam ordusunun komandanı Nuru Paşa və Əlahiddə Azərbaycan ordusunun komandanı Əliyağa Şıxlinskinin rəhbərliyi ilə ordu qərərgahları hücum əməliyyatının müfəssəl planını işləyib hazırladılar. Əməliyyatı qələbə ilə başa çatdırmaq üçün hər şeydən əvvəl Bakı ətrafında hərbi qüvvələr möhkəmləndirildi. Qurt qapısı istiqaməti əsas zərbə qüvvəsi sayılsa da, əməliyyatın şəhər ətrafı dairəvi xətt üzrə aparılması məqsədə uyğun hesab edildi. Bakının azad olunması əməliyyatına hazırlıq istiqamətində Abşeron yarımadasının bir sıra strateji əhəmiyyətli məntəqələrinin ələ keçirilməsi üçün mövqe döyüşləri keçirildi. Binəqədi döyüşü onlardan ən əhəmiyyətlisi idi. Bu döyüş nəticəsində Sentrakaspi diktaturası Daşnak İngiliz qüvvələrinin əhatə zolağı daha da daraldı.
Həlledici hücum sentyabrın 14-ünə keçən gecə başlandı. Düşmən qüvvələrinə ağır zərbə endirildi. Həmin gün İngiliz hərbi qüvvələri Bakını tərk etdilər. Erməni hərbi dəstələri də Sentrakaspi diktaturasına hərbi naziri general Baqratuni başda olmaqla Ənzəliyə qaçdılar. Sentyabrın 15-də əvvəlcə Azərbaycan ordusu, sonra isə Osmanlı qoşunları Bakıya daxil oldular. Azərbaycanlı əhali onları sevinclə əsil xilaskar kimi qarşıladı. Osmanlı ordusu Azərbaycanın müstəqilliyinin, ərazi bütövlüyünün qorunmasına böyük yardım göstərdi və bu yolda 1100 əskər, 30 zabit şəhid verdi. Sentyabrın 16-sında qələbə münasibəti ilə Osmanlı-Azərbaycan hərbi qüvvələrinin Bakı ətrafında paradı keçirildi. Paradda Nuru Paşa, Xəlil Paşa, Əliyağa Şıxlinski, Həbib bəy Səlimbəyov, Azərbaycan hökumətinin qüvvələri, Bakı və ətraf kəndlərin əhalisi iştirak edirdi. Hacı Zeynalabdin Tağıyev indiki dövlət filarmoniyasının binasında qəhrəman ordunun şərəfinə ziyafət təşkil etdi. Nuru Paşaya və döyüşdə fərqlənmiş əskərlərə qiymətli hədiyyələr təqdim edildi. Sentyabrın 17-sində Azərbaycan Xalq Cümhuriyyəti Milli Hökuməti tam tərkibdə Gəncədən Bakıya köçürüldü. Müstəqil Azərbaycan dövlətinin yeni paytaxtına çevrilmiş Bakının azad edilməsi ilə bağlı Fətəli xan Xoyski öz minnətdarlığını və təşəkkürünü Nuru Paşaya bildirmişdi. Komandanız altında bulunan cəsur türk əskərlərimiz tərəfindən Azərbaycanın başkəndi olan Bakının düşməndən təmizlənməsi münasibəti ilə millətim, zati həmiyyəti pərvanələrinizə və dünyanın ən cəsur və soylu əskəri olan türk oğullarına minnətdar olduğunu ərz etməklə iftixar edirəm. Bakının azad edilməsi ilə Azərbaycan hökuməti öz hakimiyyətini respublikanın ərazisində bərqərar etdi.